Salam kanalı için efirinde ben Lamiya Şerpanova'nın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə ve dünyada baş veren en son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı ve videoların daha çox insana çatması için beğeni paylaşmağı unutmayın. Müdafiə Nazirliyi həlak olmuş, itkin düşmüş və müalicə alan hərbiçilərimizin siyasını açıqlayıb. Məlumata görə, Vətən müharibəsində silahlı qüvvələrimizin 2783 nəfər hərbi qulluqçusu həlak olub. Onların sırasında 103 nəfər hərbi qulluqçunun DNT analiz metodu ilə şəxsiyyətinin müəyyən edilməsi üzrə işlər davam etdirilir. 100 nəfərdən artıq hərbi qulluqçumuz isə itkin düşmüş hesab olunur. Onların tapılıb ailələrinə məlumat verilməsi üçün zəruri tədbirlər görülür. Hazırda 1245 nəfər hərbi qulluqçumuzun tibb müəssisələrində müalicəsi davam etdirilir. Həlak olan hərbi qulluqçuların adları, təvəllüdü, rütbəsi və keçdiyi döyüş yolu barədə təfərrüatlı məlumatlar əldə olunaraq ölkə ictimaiyyətinə təqdim olunacaq. Aidiyyəti dövlət qurumlarının əməkdaşlarından ibarət komissiya bu istiqamətdə fəaliyyət göstərir deyə nazirlik bildirib. Bu arada Azərbaycan Respublikasının Müdafiə Naziri Zakir Həsənov Azərbaycan Dağlıq Qarabağ bölgəsində yerləşdirilən Rusiya sülh məramlı qüvvələrinin komandanı general-leytinat Rüstəm Muradov ilə görüşüb. Bu barədə dekabrın 2-sində Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata görə görüşdə Azərbaycan, Rusiya prezidentləri və Ermənistanın baş nazirinin birgə bəyanatının müddialarının icrası məsələləri müzakirə edilib. Prezident İlham Əliyev Vətən müharibəsi şəhidlərinin xatirəsinin yad edilməsi haqda sərəncam imzalayıb. Sərəncamda deyilir: Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq canlarını Azərbaycan Respublikasının ərazi bütövlüyü yolunda qurban vermiş Vətən müharibəsi şəhidlərinin əziz xatirəsini yad etmək məqsədi ilə qərar alıram. Azərbaycan Respublikasında Vətən müharibəsi şəhidlərinin xatirəsini yad etmək məqsədi ilə 2020-ci il dekabrın 4-də saat 12:00-da 1 dəqiqəlik sükut elan edilsin. Bu arada Prezident İlham Əliyev Zəfər günü ilə bağlı yeni sərəncam imzalayıb. Sərəncama əsasən Zəfər günü hər il noyabrın 10-unda deyil, 8-ində qeyd ediləcək. Xatırladaq ki, noyabrın 8-ində Qarabağın incisi Şuşa şəhəri işğaldan azad edilib. Allah şəhidlərimizə rəhmət eləsin. Yaxın günlərdə Azərbaycan Silahlı Qüvvələrinin Vətən müharibəsindəki tarixi qələbəsi münasibəti ilə Bakıda hərbi parad keçiriləcək. Hazırda Azadlıq Meydanında Formula 1 stendləri sökülərək təntənəli parada hazırlıq işləri görülür. Xatırladaq ki, sentyabrın 27-sində başlayan və noyabrın 10-unda bitən 2-ci Qarabağ müharibəsi Azərbaycanın qələbəsi ilə başa çatıb. Qarabağ Regional Ədliyyə İdarəsinin yurisdiksiyasına daxil olan regionlar açıqlanıb. Bunu Ədliyyə Nazirliyinin Qarabağ Regional Ədliyyə İdarəsinin rəisi Sübhi Kazımov qurumun Facebook səhifəsində canlı yayımda deyib. Qarabağ Regional Ədliyyə İdarəsinin yurisdiksiyasına Xankəndi şəhəri, Şuşa, Zəngilan, Xocavənd, Xocalı, Qubadlı, Laçın, Ağdam, Cəbrayıl, Füzuli və Kəlbəcər rayonları daxildir. Qeyd edək ki, ölkə başçısının Azərbaycanın işğaldan azad olunan əraziləri ilə bağlı verdiyi tapşırıqların icrası üçün Ədliyyə Nazirliyi rəhbərliyi tərəfindən yeni Qarabağ Regional Ədliyyə İdarəsi təsis edilib. Ədliyyə Nazirliyinin Təşkilat Nəzarət Baş İdarəsinin rəis müavini Sübhi Kazımov Regional Ədliyyə İdarəsinin rəisi təyin edilib. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan 44 günlük müharibədən sonra əldə olunan zəfər münasibəti ilə təşkil olunacaq hərbi paradda iştirak edəcək. Hərbi parad dekabrın 10-unda Azadlıq Meydanında keçiriləcək. Ermənistanda aksiyalar səngimək bilmir bu dəfə. Aksiyaçılar Ermənistanda Baş Prokurorluq binasının önündə toplaşdılar. Mitingçilərin tələbi prokurorluq orqanlarının baş nazir Nikol Paşinyana cinayət işinin açılması olub. Mitingin aparıcısı Milli Gündəm Partiyasının sədri Ara Akopyan olub. O bildirib ki, Nikol Paşinyanın impeachment prosedurlarına başlamaq lazımdır. Paşinyana cinayət işi açılmalı və qanunsuz əməllərinə görə mühakimə olunmalıdır.
Tanınmış vəkil Adil İsmailov koronavirusun qurbanı olub, bu barədə məlumatı onun həmkarları sosial şəbəkələrdə paylaşıb. Həmkarı vəkil Agil Laiç qeyd edib ki, Adil İsmailov koronavirusla mübarizə aparsa da virusa qalib gələ bilməyib. Allah rəhmət eləsin. Amerikanın cəngini alan COVID-19 ölkədə kritik durum yaradıb. Demokrat Joe Biden ilin sonuna dək ABŞ-da COVID-19'dan daha 250 min Amerikalının ölə biləcəyini deyib. O, ABŞ-ın xəstəliklərə nəzarət və profilaktika mərkəzinin hesabatlarından sonra bu proqnozu verib. Hesabata əsasən, fevral ayına kimi ABŞ-da koronavirusa görə təxminən 45 min insan ölə bilər. Qeyd edək ki, dekabrın 2-sində ABŞ Təcili Yardım Asosiasiyası koronavirusla qədər vəziyyətə görə təcili tibbi yardım sisteminin qırılma nöqtəsində olduğu barədə xəbərdarlıq edib. Hesabatda deyilir ki, əlavə yardım olmasa kollaps mümkündür. Təcili yardım işçilərinin isə ümumilikdə 2,62 milyard dollara ehtiyacı var. Türkiyənin Kahramanmaraş şəhərindəki otellərdən birində polis əməliyyat keçirib. Əməliyyat zamanı iki polis məmuru yaralanıb. Hadisə yerli vaxtla saat 11:15 radələrində Milli Egemenlik prospektində yerləşən oteldə baş verib. Naməlum şəxs və ya şəxslər bilinməyən səbəbdən oteldə başlayan davaya müdaxilə edən polislərə atəş açıblar. Nəticədə iki polis məmuru yaralanıb. Yaralı polis məmurları təcili yardımla xəstəxanaya aparıblar. Otelin ərazisini mühasirəyə alan xüsusi əməliyyat qrupları şübhələri tutmaq üçün əməliyyata başlayıblar. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.